Rusiya həddini aşdı, NATO hərəkətə keçdi, müharibəyə hazırıq. NATO Rusiya ilə potensial müharibəyə hazırdır. Bu sözləri NATO-nun hərbi komitəsinin rəhbəri Admiral Rob Bauer Kiyevə səfəri zamanı Army Inform nəşrinə müsahibəsində deyib. Biz hazırıq mı? Cavab bəli, bu bizim qarşımıza qoyduğumuz əsas məqsəddir, hazır olmaq. Əgər bugün baş verərsə, o zaman əlimizdə olanlarla mübarizə aparmalıyıq. Bu həmişə bugünə hazırlıqlı olmaq və eyni zamanda gələcək üçün imkanları təkmilləşdirməyin kombinasiyasıdır, deyə Bauer vurğulayıb. O qeyd edib ki, NATO Rusiya ilə münaqişənin mümkünlüyü barədə hələ 2014-cü ildə Kırımın işğalından sonra düşünməyə başlayıb. Bu çox vacib bir məqam idi. NATO-nun kollektiv təhlükəsizliyə qayıtmağın zəruri olduğunu anladıq. Bu bizim əsas məqsədlərimizdən biridir. Çünki son 20-30 il ərzində biz yalnız böhran vəziyyətlərinə reaksiya verilməsi üzərində cəmləşmişdik, deyə rəsmi əlavə edib.